Salam, mən Gülyəm. Mexra sevimli dad kanalıma hoş gəlmisiniz. Mən bugün mətbəximdə çox ləzzətli zakuskalıq, yəni səhər yeməyi üçün göy soğanlı aladik reseptini sizlərlə paylaşacağım. Bunun üçün bizə lazım olacaq burada gördüyünüz ərzaqlar. Beləliklə, bizə duz lazım olacaq, biraz soda, qara istiot, şəkər tozlu, qatıq, un və göy soğan. Burada gördüyünüz yumurtadır. Bizə deməli çiğ yumurta, bir də ki bişmiş yumurta lazım olacaq. Əziz izləyicilər, burada demək biraz çətindir, çaşıram, amma ərzaqların düzgün miqdarını videomun açıqlama hissəsində yazacağım. Oradan girib baxa bilərsiniz. İlk öncə bir ədəd yumurtanı qırırıq. Yaxşı-yaxşı qarışdırırıq. Əgər sizin külfət çoxdursa, evinizdə, yəni ailəniz böyükdürsə, bu reseptin 2 qatını eləyə bilərsiniz. Məsəl üçün, 1 ədəd yumurtanın yerinə 2 ədəd yumurta qata bilərsiniz. Bizdə 4 nəfəri, ona görə də bu bizə bəs eləyər. Və qatıq əlavə edirik. Şəkər tozu. Sövqə görə istiyod. Sövqə görə duz. Az-az qatın, əgər şit olsa, əlavə edərsiniz. Və çay qaşığının ucunda soda. Sodanı istəsəniz, uksuzla və yaxud da limon duzu ilə də öldürə bilərsiniz. Amma mən həmişə belə qatıram, heç bir qoxusu yoxdur. Yəni, pişirdiyim hər hansı bir şeydə hiss olunmur. Bu qədər. Yaxşı-yaxşı qarışdırırıq. Sövqə görə istəsəniz duru yağ da əlavə edərsiniz. Mən hərdən əlavə edirəm, hərdən etmirəm. Bugün etməyəcəm, amma istəsəniz siz əlavə edə bilərsiniz. Beləliklə, undur. Gözə yarı tökürük yavaş-yavaş. Və qarışdırırıq. Mən ilk dəfə 3 qaşıq əlavə etdim. Az-az töküb qarışdırırıq. Yenə deyirəm, düzgün resepti videomun açıqlama hissəsində yazacağım və kommentariyalarda oradan oxuya bilərsiniz. Mən deyəsəm, fikrimi dəyişdim, biraz duru yağ da əlavə edəcəm ki, xəmir daha da yumuşaq olsun. Demək olar ki, hələlik un əlavə etmirik. Soğanla pişmiş yumurtanı doğrayandan sonra baxaraq, görək əlavə etmək lazımdır, yoxsa yox. Göy soğanı yuyub, xırda-xırda doğrayırıq və yumurtanı da soyub, kvadrat şəklində doğrayıb, xəmirin üzərinə əlavə edirik.
və hər ikisini əlavə etdikdən sonra yaxşı-yaxşı qarışdırır. Bu qaydada xəmirimiz bu qaydada alınır. Qatılığı belədir, gördüyünüz kimi. Çox da xoş. Beləliklə tavanı biraz qızdırırıq. Üzərinə duru yağı əlavə edib. Qazın xodundakı çox yuxarı qaldırmayın, çünki içi pişməyə bilər, çiy qala bilər. Və yekə xörək qaşığı götürürsünüz. Belə bir suyun içərisinə batırırsınız ki, xəmir qaşığa yapışmasın və asanlıqla elə bil ki, tavaya əlavə edə bilərsiniz. Bu qaydada. Və xəmirdən bir qaşıq götürürük. Bir xörək qaşığından bir. Ehmalca tavaya yerləşdiririk. Bir az da forma veririk ki, yumru olsun. Bu qaydada. Və qoyuruq ki, həzin-həzin aladiklərimiz qızarsın. Beləcə. Yenə də göstərirəm. Qaşığı hər dəfə batırın ki, qaşığa xəmirimiz yapışmasın. Və asanlıqla da yerləşdirə biləsiniz. Və hər iki üzünü yaxşı-yaxşı qızıl rəngdə olana kimi qızardırıq. Bir üzü qızardıqdan sonra obri tərəfini ehmalca çeviririk və obri üzünü də qızardırıq. Görürsünüzmü necə pişdi? Dağılmadan və səliqəli. İnanın ki, çox ləzzətlidir. Hazırlayın, peşman olmarsınız. Mənim uşaqlarım da çox xoşlanır. Budur artıq bizim göy soğanlı, yumurtalı aladiklərimiz də hazırdır. Görkəmi belədir, dadına isə söz ola bilməz. Çox ləzzətlidir, iştah açandır, məzə açandır. Belə pişirib uşaqlarınıza məktəbə də qoya bilərsiniz. Mən hərdən pişirib qızım üçün qoyuram məktəbə. Yəni belə. İndi isə mən birini kəsib içərisini sizə göstərəcəyəm. Əgər bu resepti bəyəndinizsə, hazırlayın, peşman olmarsınız. Bəyənsəniz, aşağıda öz fikirlərinizi mənə yazarsınız. Kanalıma abunə olmağı unutmayın. Videolarımı like edin, sağ olun, özünüzə yaxşı baxın. Yeni videolarımda görüşənə dək.